Hello everyone. Salam hər kəsə. Bugünkü dərsimiz 6-cı sinif dərsliyindəndir. Unit 8: Ecology and Man, Lesson 2: The Weather in England. Bölmə 8: Ekologiya və insan, dərs 2: İngiltərədə hava. İlk öncə you are going to. Bu dərs boyunca etməli olduqlarımıza baxaq. We will learn about the climate in England. İngiltərədə iqlimlə tanış olun. Develop your reading skills. Oxuma bacaqlarınızı inkişaf elətdirin. Discuss your country's weather on a map. Xəritə üzərində ölkəyinizin havası haqqında müzakirə aparın. Speaking. Danışın. How do you talk about the weather in England? İngiltərədə hava haqqında necə danışırsınız? What do you know about the climate of England? İngiltərən iqlimi haqqında nə bilirsiniz? What is the best season in England? İngiltərədə ən yaxşı fəsil hansıdır? Bunları sərbəst olaraq cavablandıracaqsınız. Exercise 1, çalışma 1. Speak about the weather in London on each day of the last week. Keçən həftənin hər bir günü haqqında London-dondun hər bir günü haqqında danışın, yəni havanın proqnozundan bəhs edir. Və bizə suallar verilib, suallara cavablandırmalıyıq. What was the weather like in London? London-da hava necə idi? Cavab olaraq The weather was changeable in London. London-da hava dəyişkən idi. Name one day when it was chilly. Sərin olan bir günün adını qeyd edin. Monday, yəni bazar ertəsi. 3. How many days were rainy? Name them. Keçə gün yağışlı idi və adları. 4 days. Tuesday, Wednesday, Thursday, Saturday. Çərşənbə axşamı, çərşənbə, cümə axşamı, şənbə günü. What kind of voice does a city how most often? Şəhərdə ən çox hansı hava oldu? Rain, yəni yağışlı. Baxırıq, həftənin 4 günü yağışlı olub. Beləliklə keçirik ikinci tapşırığa. Lucas Pictures animates to the sentence. Şekillərə baxın və onları cümlələrlə uyğunlaşdırın. Uşaqla birinci şəkli təbii ki uyğunlaşdıracağıq. İlk öncə variantlarını hərflərə uyğunlaşdırmalıyıq. Oxuyuruq, hansı söz uyğun gəlirsə, təbii ki, şəkillər verilib, sözlər verilmir. Sözləri özümüz sərbəst formada da yaza bilərik. 1-ə F variantı uyğun gəlir. It is lightning, yəni şimşəklidir. Tom has a son of sand and sees a lightning. Tom ildırımın səsinə eşidir və şimşək görür. Beləliklə 1-ə biz F variantını qoyuruq. 2-yə A variantını qoyuruq. It is warm. Mülayimdir. Tom is walking in the park. Tom parkda gəzir. 3-ə B variantını qoyuruq uşaqlar. It is hot, istidir və yaxşı uşaqlar, it is sunny, günəşlidir də deyə bilərsiniz. Tom is playing on the beach. Tom çimərlikdə oyun oynayır. 4-ə C variantı uyğun gəlir. It is snow, qarlıdır. Tom's father can't drive a car. Tomun atası maşın sürə bilmir. 5-ə E variantı uyğun gəlir. It is windy felişdir. Tom and Helen can't go walking. Tom və Helen yeriyə bilmir. Yəni yeriməyi bacarmırlar həmin havada. 6-ya D variantı uyğun gəlir. It was rainy. Yağışlıdır. Tom's parents go out and they have one umbrella. Tom'un valideynləri çölə çıxıb və onların bir çətiri var. Beləliklə uşaqlar 1-ə F, 2-yə A, 3-ə B dördə C, beşə I, altı D variantları uyğun gəlir. İstəsə sözləri də əlavə edə bilərsiniz. Gəldik vocabulary hissəsin, lüğət hissəsinə. Climate - iqlim, freeze - donmaq, pleasant - məmnun, changeable - dəyişkən, chilly - sərin, awful - dəhşətli, shower - yağış, storm - kasırğalı, qasırğa, snowy - qarlı, foggy - dumanlı. It is wet and foggy - yağış və dumanlı dumanlıdır. Yəni demək, nəmlidir və dumanlıdır. It is cold and rainy. Sərin və küləklidir. It is hot and stuffy. İstiyi və havasızdır kimi birləşmələr də var. Keçən növbəti səhifə. Bu səhifəmizdə uşaqlar sözlərdir. Sözlərin yazılı foaması üçün daha rahat olsun deyə qeyd olunub. Climate - iqlim, freeze - donmaq, pleasant - məmnun, xoş, changeable - dəyişkən, chilly - soyuq, sərin, awful - dəhşətli, stormy - tufanlı, qasrığalı shower leysan duş mənası da var sunbathing günəşlənmək sunshine günəş işığı snow qarlı foggy dumanlı stuffy havasız express idea on the topic sunny thoughts makes a whole day brighter günəşli fikirlər gününüzü daha da parlaq edir bu bir ifadədir uşaqlar Gəldik 4-cü tapşırığa. Read and size the meanings of the words and expressions in bold. Oxuyun və qəvələ yazılmış sözləri izahlı verin. The weather in England is very changeable. İngiltərədə hava çox dəyişkəndir. It can so often that it is difficult to forecast. O tez-tez dəyişir və onu proqnozlaşdırmaq çətindir. Beləliklə forecast proqnozlaşdırmaq sözüdür. When people meet each other, the weather is a good topic for conversation. İnsanlar görüşdikləri zaman hava onlar üçün yaxşı bir mövzudur. Topic for conversation, yəni söhbət üçün yaxşı bir mövzudan söhbət gətirə bilməkdir. The breezes prince are cool because the winds blow from the Atlantic oceans. Britaniyada yazlar sərin olur çünki külək Atlantik okeanından üflür. In the spring, spring and showers follow each other. Yazda günəş şüaları və leysanlar bir-birlərini izləyir. Yəni spring günəş işığı uşağı günəş şüası showersa leysan deməkdir. The temperature grows, the sky becomes blue and the sun grows warmer. Temperatur qalxır, səma mavi və günəş isti olur. Spring is full of new life again. Hər şey yeni həyatla dolu olur. Yaşal, yəni, full of new life yeni həyatla dolu olmaq deməkdir. The days grow longer and warmer. The ground covered with the green grass look pleasant. Günlər uzanır, isti olur. Torpaq yaşıl otla örtülür və çox gözəl görünür. The best time to visit England. İngiltərəyə getmək üçün ən yaxşı vaxtdır. Summer is the hottest season in England. Yay İngiltərədə ən isti fəsildir. The days are long and the nights are short and warm. Günlər uzun, gecələr qısa və isti olur. It is time for holidays when people go to the seaside for sunbathing and swimming. Bu tətil üçün vaxtdır, insanlar bu zaman dəniz kənarına günəşlənməyə və üzməyə gedir. Uşaqla sunbathing günəşlənmək, swimming isə üzmək deməkdir. Autumn is a season of winds and beautiful sunsets. Payız küləklər və gözəl günəş batmasının bir fəslidir. The leaves turn yellow and red and falls a ground. Yarpaqlar sarı və qırmızıya çevrilir və yerə tökülür. In winter it rains and sometimes it snow. Qışda yağış yağır və bəzən də qar yağır. It is not so cold and there isn't much snow in winter. Qış çox soyuq olmur və çox qar yağmır. The rivers in England never freeze. That's why children there go swimming seldom. İngiltərədə çaylar heç vaxt donmur, donmur və buna görə də uşaqlar nadir hallarda xizəy sürməyə gedə bilər. Gəldik 5-ci tapşırığa. Put crashing to missing words. Boşluqlara sual verin. İlk öncə sözləri yerləşdirib daha sonra suallar verəcəyik. The weather is changeable in England. İngiltərədə hava dəyişkəndir. Sual olaraq How is the weather in England? İngiltərədə hava necədir? İkincidə summer sözünü yerləşdirək. Summer is time for holidays in England. Yay İngiltərədə tətil vaxtıdır. Sual olaraq When is time for holidays in England? İngiltərədə tətil vaxtı nə vaxtdır? 3-cü boşluğa England yerləşdirəcək. Spring months are the best time to visit England. Yaz ayları İngiltərə getmək üçün ən yaxşı vaxtdır. Biz sual olaraq When is the best time to visit spring months? Hara yaz aylarında getmək üçün ən yaxşı vaxtdır? Uşaqlar, burada what qoyulsa da votu yerləşdirə bilmərik, çünki əgər hara sualını verilsə, what olmaz, çünki İngiltərə yer olduğuna görə ona hara sualı verməliyik. Gəldik 4-cü tapşırığa. The live tonsilla in a Yarpaq payızda sarıya çevrilir. Suallar what turns yola in autumn? Payızda sarıya nə çevrilir? Beləliklə 1-ci boşluğa changeable, 2-ciyə same, 3-cüyə England, 4-də leave sözlərini qoyaraq suallar veririk. Gəldik 6-cı tapşırığa. Match has uyğunlaşdırın. The climate of England changeable and not the same. İngiltərinin iqlimi dəyişkəndir, eyni deyil. 2-yə F variantı uyğun gəlir. Summer season is known as sembasing. Yay fəsli günəşlənmək kimi tanınır. 3a variantı uyğun gəl. In winter it rains and sometimes it snows. Qışda yağış yağır və bəzən də qar yağır. 4d variantı uyğun gəl. In England temperature rise in March and April. İngiltərədə temperatur Mart, Aprel aylarında yüksəlir. 5c variantı uyğun gəl. It often rains a showers each day. Test test. Neysan kimi yağış yağır. Yəni hər gün test test Neysan kimi yağış yağır. 6-ya B variantı uyğun gəlir. In England a good topic for conversation is weather. İngilterədə söhbət üçün yaxşı mövzu, ən yaxşı mövzu havadır. Beləliklə 1-ə i, 2-yə f, 3-ə d, 4-ə a, 5-ə c, 6-ya b variantlarını uyğunlaşdırdıq. Keçək növbəti səhifəyə. Pronunciation Thank to weather bu yanıtmaçıdır uşaqlar. Whether the weather is warm, whether the weather is hot, we have to put up with weather whether we like it or not. İstər hava uyğun olsun, istər hava isti olsun, biz dözməliyik xoşlasaq da xoşlamasaq da. Bu uşaqla yanıltmaçı. Əslində yanıltmacılar şeirlər, tammacılar tərcümə olunmur. Sadəcə biləsiz deyənə tərcümə etdim. Writing yazır. Write compound nouns joins a word together. Sözləri birləşdirərək mürəkkəb simlər yaradın. Uşaqla sunshine günəş şüaları, weather man hava proqnozunu təqdim edən rainfall, şəlalədə gedə bilər, yağışın yağması da. Snow storm, qar fırtınası. Beləliklə sözləri qoşaraq mürəkkəb söz əmələ gəldi. Gəldik 8-ci tapşırığa. Compositive let to use the correct tense form. Məktubu düzgün zaman formalarından istifadə edərək tamamlayın. Dear William, Əziz William. It is the sixth day here in London. Londonda 6-cı gündür. Burada bir verilədiyinə görə biz is-i yerləşdirdik. The weather is awful. Hava dəhşətlidir. Yenə burada beyin formasını istəyir və biz burada iyni yerləşdiririk. It is raining and the wind is blowing now. Hal-hazırda, yəni indi yağış yağır və külək əsir. Uşaq, nə nah olduğuna görə present continuous davamlıq zamanı istifadə etdik. It is cold and foggy as typical English weather. Hava soyuq və dumalıdır, tipik ingilis havası kimi. Uşaqlar, burada yenə yəni to be formalarından istədiyinə görə izi yerləşdirdik. I haven't seen much. Mən heç vaxt görməmişdim, yəni bu formada hava görməmişdim. I was at National Gallery on Friday. Mən cümə günü Milli Qalereyada idim. Uşaqlar artıq cümə günü olduğuna görə biz tobinin keçmiş forması was-dan istifadə etdik. I also visited Madame Tuysot Museum last Sunday. Mən həmçinin Madan Tyuz muzeyini keçən şənbə günü baş çəkdim. Yəni uşaqlar, keçən şənbə günü olduğuna görə, keçən həftə olduğuna görə visitə ida artdı. Keçmişə çevirdik. But I haven't seen Big Ben. Am I man? Big Ben-i görməmişəm. Burada uşaqla bitmiş zamana istifadə edirik. Digər cümləmiz next Friday olduğuna görə shall-dan istifadə edəcəyik. We shall go there next Friday. Biz ora növbət cümə günü gedəcəyik. Just now indi uşaq indi olduquna görə davamiz zamanına istifadə edəcəyik. Just now I am doing nothing. Mən indi heç bir şey etmirəm. My family is watching TV and my brother is sleeping. Mənim ailəm televizora baxır və mənim qardaşım yatır. Please write me. Zəhmət olmasa mənə yaz. Love me. Sevgilərlə əmim. Bəyənildi uşaqlar zamanlara uyğun olaraq to be formaları hansıla yerləşdirmək lazımsa mötərizə içində verilib və biz onları zamanlara uyğunlaşdırırıq. Gəldik 9-cu tapşırığa. Look at the weather map and write. Hava xəritəsinə baxın və yazın. What will be will the weather be like in region next week? Növbəti həftə regionlarda necə hava olacaq? Burada uşağa temperaturu şəkillər üzrə göstərib, siz də əvvəlki təhsilatlara uyğun olaraq yazacaqsınız. Gəldik let us review. Yenidən baxış. What Scandinavian countries in the world do you know? Dünyada hansı isli ölkələrə tanıyırsınız? What cold countries in the world do you know? Dünyada hansı soyuq ölkələri tanıyırsınız? When do you prefer traveling? Səyahət etməyə nə zaman üstünlük verirsiniz? Yəni səyahət etməyi hansı vaxtda, nə vaxt üstünlük verirsiniz kimi tərcümə olunur. Belə uşaqlar, dərsimiz bu qədər. Hər hansı bir çətinliyiniz, sualınız olarsa rəy bölməsində qeyd edin. Əgər videonu bəyəndisə, abunə olub bəyənməyi də unutmayın. See you in next lessons. Növbəti dərslərdə görüşənədək.